<مم> ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا وسيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله اما بعد از بدا Allah Subhanahu həm sənəalar olsun ilk öncə. Və əlbəttə yenə daima, yəni məclislərin başında ə, xatırlanması olan Allah təalanın üzərimizdə olan nemətləridir. Allah təalanın bizə əta elədiyi, bizə bəxş elədiyi nemətlər var. Və əlbəttə bu nemətlərin ən böyüğü, ən üstünü, ən fəzilətlisi Bizim müsəlman olmağımızdır. Bizim hidayət olmağımızdır. Vallahi ki insan, yəni kənara çıxanda, bayırda ətrafında olan kimsələri görəndə hidayət nemətinin nə qədər böyük olduğunu görür. Və bəlkə də yəni biz öz özlüyümüzdə bu hidayətə, bu nemətə haqlı deyildik. Allah atala bizə bunu verdi. Və bu həqiqətən də böyük nemətdir. Və ola bilər ki, insana verilən başqa nemətlər var. Yəni insanın sağlamlığı, ailəsi, uşaqları, miniyi, evi. Ola bilər ki, insan bu nemətlərdən unutsun. İnsanın yadından çıxsın. Bir neçə il üzərindən keçər, insan unudar. Bunun şükrünü etməyi unudar. Amma İslam nemətini insan heç vaxt unutmamalıdır. Hidayət nemətini insan daim xatırlamalıdır daima xatırlamalıdır ki, onun şükrünü eləsin. Və nimət də nə qədər şükür olunarsa, o qədər də nimət qorunar və davamlı olar. Və nə qədər şükür olunmazsa, Allah qorusun, nimət əldən alınma bilər. Və necə ki, insanın digər nimətləri əlindən alındığı kimi, hidayət niməti də onun əlindən alınma bilər. Yəni təhlükəlidir. Ona görə insan daima şükrlə məmli tayma Allah həmd sənalar eləməli ki, Allah Tala onu hidayət eləyib. Yəni baxın, Sa'sa rədiyallahu anhu Peyğəmbər sallallahu alayhi və səlləm buyurur ki, deyir ki, Allahın elçisi bizim cahiliyyə vaxtı etdiyimiz yaxşı əməllər var. O əməllərə görə bizə savab varmı? Peyğəmbər sallallahu alayhi və səlləm soruşur ki, sən cahiliyyə vaxtı nə yaxşı əməl eləmisən ki, ihsanla və sahaba rəziyallahu anhu buyurur ki mən deyir görərdim ki kimsə ə, qız uşağını diri diri basdırır gedirdim onun yanına gedirdim onun yanına və ona yalvarırdım bunu eləmə etmə belə olmaz əgər razı olsa olurdu razı olmasa deyir ona dəvə təklif edərdim ki sənə dəvə verəcəm yəni həmin vaxtı dəvə dəyərli bir mini idi dəyərlı bir heyvan idi və deyir beləcə 365 dənə qız uşağını qurtarmışam. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki sənin hidayət olmağına səbəb oldu. Yəni baxın ola bilər ki insanın Cəhiliyyə vaxtı etdiyi yaxşı əməllər, onun əxlağı və yaxud da ki insanlarla gözəl müəmmələsi və yaxud da ki və yaxud da ki hansısa əməlləri onun hidayət olmasına səbəb olur. Və bu nemət verilibsə, ona görə insan çalışmalıdır bunu qorumağa. Və sənə verilən bütün nemətlər Allah tərəfindəndir. Və həmçinin də ki, bizim bu məclislərin olması, toplanmağımız, Allahı zikr etməyimiz, bir-birimizə tövsiyənin olması böyük nemətdir. Bundan məhrum olan həqiqi məhrum olan kimsədir. Və əlbəttə bu məclislərdə xatırlatma olunur, tövsiyə olunur. Və insan elə düşünməsin ki, bu məclisə gəldin, oturdun, eşitdin. Elə girdiyin kimi də çıxıb gedəcəksən, yox. Bunlar hamısı qiyamət günü nədir? Sənin əleyhinə hüccətdir. Ona görə insan eşitdiyinə əməl etməlidir. Bildiyinə, duyduğuna Peyğəmbər sallallahu əleyhi və səlləmin hədislərini eşidirsənsə, bunlar boş-boşuna deyil. Baxın, yəni insanlar vaxtilə böyük imamlar, böyük şəxsiyyətlər dahi kimselər bir hədis götürmək üçün necə əziyyətlər çəkiblər. Bir hədisi eşitmək üçün necə əziyyətlər çəkiblər. Amma bugünkü gün biz bir məclisdə nə qədər hədislərə eşidirik. Hər bir insan çalışmalıdır buna əməl etməyə. Və bir peyğəmbər sallallahu əleyhi və səlləmin çox əzəmətli bir hədisi var. Əlbəttə peyğəmbər sallallahu əleyhi və səlləmin hər sözü, hər hədisi bizim üçün ibrətdir nəsiətdir, tövsiyədir, bizim üçün mövzədir, bizim üçün xatırlatmadır. Və hər bir sözündə bərəkət var. Və bu hədislərin birisində, hansı ki bu hədisi İmam Əhməd Rəhimullah öz müsnədində İmam Təbəri Rəhimullah Mu'cemül Kəbirdə, İmam Beyhəqi Sunənül Sunənül Beyhəqidə Sunənül Kubrada və həmçinin İmam Hakim Mustad akında və həmçinin dəki Sahih Tərğib və Tərəviy kitabında Şeyx Alban Rəhməhullah hədisi rivayet ediblər. Və bu hədis sahih hədisdir. Və bu hədisi bir neçə sahabi rivayet edib. Abdullah ibn Ömər və həmçinin Abdullah ibn Amr ibn el As radiyallahu anhuma. Hər ikisi Peyğəmbər sallallahu əleyhi və səlləmdən bu hədisi rivayet ediblər. Və həmin hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: Arba'un Əgər könnə fikə fələ alayka ma fatika minə dunya. Allah elisi sallallahu alayhi ve sellem buyurur ki 4 şey var. 4 şey var. Əgər bu 4 şey səndə olarsa dünyadan nəyi də əldə etməsən sənə zərər verməz. Baxın. Demədi 4 şeydən birini əldə etsən. Hədisi yaxşı başa düşək. 4 şey var dedi. Bu 4 şeydən 4-ü səndə olarsa, dünyadan nəyi də əldə etməsən, dünyadan nəyə də nail olmasan sənə zərər verməz. Yəni artıq səndə bu 4 şey var. Artıq səndə bu 4 şey var. Və bu peyğəmbər sallallahu əleyhi və səlləmin albetteki sözləri, danışıqları böyük mənalar əhatə edən danışıqları idi. Özündə geniş mənaları əhatə eləyir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu 4 şeyin birincisi barəsində deyir. Deyir ki, sidqul hadis. Doğru danışmaq. İnsanın doğru danışması olduqca mühümdür. Olduqca mühümdür ki, möminin dilinin sadiq olması, doğru danışması, yalandan uzaq olması və bu möminin sifətlərindəndir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm İbn Mesud radillahu anhdan gələn Cəhri Müsliminə keçən hədisdə vurur ki: Əleykum bis-sidq. Sizə doğru danışmağınız vacibdir. Sizə doğru danışmağınız vacibdir. Fe innes sidqa fa innes sidqa yati al-bir. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu ki, həqiqətən doğruluq, insanın doğru danışması ona salih əməllərə qapaq açır ona salih əməlləri gətirir. Aydındır? Fə inəl birrə yəti el cənnə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Və salih əməllər də insana nəyə gətirir? Cənnətə gətirir." Yəni insanın cənnətə girməsinə səbəb olur. Və Allah elçisi sallallahu əleyhi və səlləm buyurur ki, "Lə yəzəlu rəcül" yəstuq və yətəharrəss sidqa hətta yuktəbə əndəllahi sidqa. Yəni kul doğru danışır, sadiqdir, sözündə, əməlində sadiqdir və bunun üzərində davam eləyir. Və hər sözündə və əməlində doğruluğu axtarır, sadiqliyi axtarır. Və beləcə Allah qatında siddiqlərdən yazılır. Yəni baxın, necə fəzilətli əməllərdir. Və buyurur ki: "Və iyakum vəl-kəzib." Yalanmandan uzaq durun. Yalandan çəkinin. Həqiqətən yalan insanı pozğunluğa, yəni günaha gətirir. Asiliyə gətirir. Və pozğunluq da insanı, günahlar da insanı nəyə gətirir? Oda gətirir. Lə yəzəlu rəculu yəkzibu və yətərrəl kəziba hətə yuktəbə indəllahi kəzəbə. Və qul yalan danışar. Yalan danışmağa davam edər. Bunun üzərində davamlı olar. Oturub duranda hər bir sözü əməli nədir insanın yalan. Artıq yalandan insan qurtula bilmir. Və beləcə nə olur? Allah qatında yalançılardan yazılır. Baxın, insan ölməmişdən, Allah qorusun, baxın. İnsan ölməmişdən artıq Allah qatında onun yalançılardan olması yazılır. Və budakı insanın günah üzərində davamlı olması görədir. Və İmtim Rəhimullah buyurur ki itaatlər itaatlər gətirir. Və günahlarda günahlar gətirir. Və bu məlum bir şeydir. Yəni bəzən görsən ki süb namazını, səhər namazını məsciddə cemaatlıqla qılırsan, hə. Görsən tuhaya kimi oturdun zikirlər, duha namazında qıldın. Görsən ardınca sədaqə verirsən. Görsən ardınca, yəni bəlkə də neçə gündür Quran-Kərim oxuya bilmirdin. Bir neçə səhifə Quran oxuyursan, görsən ardınca elin məclisinə bunlar nədir? İtaət, itaat gətirir. İtaət, itaat gətirir. Və eləcə də nədir? İnsan asiliyə düşdükcə ardınca asillik gəlir. Bəzən də insan tövbə eləməyə və yaxud da ki, ayılmağa müvəffəq olmur. Nəyə görə? Çünki o onun üzərində davamlıdır. Çünki artıq o o günaha qəlbində geri ayırıb. Çünki o artıq o günaha düşməyəndə narahat olur. Düşməyəndə narahat olur. Çünki o artıq o günaha düşəndə, o günaha əməl eləyəndə nə edir? Sanki zəfər çalıb. Bundan sevinir. Və əgər o günah ondan yan keçsə, o günaha düşməsə, o, o günah ondan yan keçsə, buna görə kədərlənir. Və buna görə də insan növbəti günaha artıq hazır deyil. Növbəti günahın gəlməsini artıq gözləmir. Və ona görə də nə olur? Yəni insan tövbə etməyə müvəffəq olmur. İnsan tövbə etməyə müvəffəq olmur. Və məşhur qıssədə, Heraklın qəssəsində də Orda Ebu Sufyanı çağırır Herakl. Ebu Sufyan həmin vaxtı müşrik idi. Həmin vaxtı müşrik idi və onlar Heraklın yanına gəlirlər və Herakl artıq peyğəmbər sallallahu əleyhi və səlləm barəsində eşitmişdi, xəbəri var idi. Və Herakl Ebu Sufyana suallar verir ki, sizə bir bir kimsə var? sizin yanında yani Muhammed peygamberliği iddia eləyir. Onun barəsində suallar verilir, suallar verilir. Orda bir məqam var. Herakle deyir ki Abu Sufyana, deyir ki, "Muhammed sizə nə əmr eləyir? Sizə nə deyir? Sizə nə deyir o?" Deyir ki, bizə deyir ki, "Ubudullaha vahdahu və la tushriku billahi şey'en." Tək Allah'a ibadət eləyin, ona heç bir şey şərik qoşmayın. Utruquma yaqulu aba'ukum atalarınızın dediyini tərk eləyin. O ya muruna bi salati və sidqi və afafı və sıla və bizə namazı sadiq olmağı, doğruluğu, doğru danışmağı, iffətli olmağı və qohumluq əlaqələrini birləşdirməyi əmr eləyir. Qohumluq əlaqələrini birləşdirməyi əmr eləyir. Baxın, yenə Peyğəmbər sallallahu əleyhi və salləmin, yəni həcminin məhkəmə müşriklərinə də əmri idi ki, nədir? Doğru danışmaq, sadiq olmaq. İnsanın sadiq olması və insanın sadiq olması sözündə doğru olması, yəni belə deyək, sadiqlik sid siddiklik məqamına çatmaq bu sadəcə dillə deyil. Hətta əzalarla belə olur. Hətta insanın əzaları belə doğru olmalıdır. Və Ümtəme Rəhiməullah bu barədə dəlil gətirir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, həqiqətən gözlər zina eləyir. Onun zinası görməkdir. Qulaqlar zina eləyir, onun zinası qulaq asmaqdır. Əllər zina eləyir, onun zinası tutmaqdır. Ayaqlar zina eləyir, onun zinası getməkdir ora. Və üzüsrəm ayıp yeri də ya bunu təsdiqləyir, ya doğruyu ya da yalanlayır. Və MTC-mə rəhməllah gətirir ki, hətta insanın əzaları belə ya sadiq olur, ya da yalançı olur. Hətta insanın, yəni əzələrinə belə bu aiddir. İnsanın gözü, qulağı və digər bütün əzələrinə təkcə dillə deyil, yəni hətta insanın qəlbinin sadiq olması var, Rəbb ilə sadiq olması, doğru olması var. Və İmam Tirmizə (rəhiməllahu) sünnəsində rəvayət olunan hədisdir və həmin alistə deməli ə döyüşlərdən birisi olur. Və bir kişi gəlir Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına döyüşdən əvvəl və deyir ki, "Ey Məhəmməd, mən deyirəm sənə bəyyət edirəm." Döyüşə çıxıram da, gəlirəm döyüşə çıxmağa, bəyyət edirəm. Bəyyət edirəm ki, oxun burdan girsin, burdan çıxsın. Və həmin kimsə 2 rəkat namaz qılmadan islama girir və cihadə girir. 2 rəkat namaz qılmır. Baxın, qılmır. 2 rəkat namaz görmür insan. İslama girir, cihadə girir. Və döyüşdən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat eləmiş, müsəlmanların cəsədlərinin üzərini gəzir. Və görürlər ki, həmin kimsə ox buradan girib, buradan çıxıb Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, o Allahla sadiq idi, Allah da onu doğruladı. Yəni o onun üçün gəlmişdi. Onun niyyəti oydu. O ondan ötəri gəlmişdi. Sadiq idi, baxın. Ona görə insan nə qədər sözündə və əməlində doğru olarsa, Allah təala onu doğrulayır. Allah təala onu o məqama çatdırar, hətta əməli az olsa belə. Ona görə əsas olan nədir? Doğruluq. İnsanın Rəbbi ilə sadiq olması. İnsanın Rəbb ilə sadiq olması. İnsanın Allah və Rəsuluna olan tabeçiliyində sadiq olması, doğru olması. Peyğəmbər sallallahu əleyhi və səlləm mərhaca gedəndə Məkkə müşrikləri yalanladılar. Dildilər ki, nə danışır? Bir gecəyə gedib Aqsiyə gəlir. Hətta Aqsanın qapıları barəsində sual verdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm onlara cavab verdi. Aqsanın qapıları barəsində Halbuki Peyğəmbər sallallahu əleyhi və səlləm Əksə Məscidini görməmişdi bundan əvvəl. Yenə inanmadılar. Və həmin vaxta Əbu Bəkr rədillahu anhu kənardaydı, Məkkədə değildi. Və o gəlir və gələndə Məkkə müşrikləri onu qarşılayırlar və deyirlər ki, sənin dostun belə deyir. Bir gecədə Əksə Məscidinə gedib gəlib. Əbbaq rədillahu deyir ki, o deyirsə düz deyir. Heç nə eşitməyib. Heç nə görmüyüb. Heçnədən hadisədən xəbəri yoxdur. Və həmin gündən Əbu Bəkr rəziyallahu anhu Sıddıqlərdən sayılır. Ona Sıddıq adı qoyulur, ləqəbi qoyulur. Baxın. Ona görə elə bir məqam ola bilər ki, elə bir vaxt elə bir əməl üzərində ola bilərsən ki, yəni o əməldə doğru olmağına görə Allah təala səni sadiqlərdən eləyər. Ona görə mühümdür. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, 4 şey var. Əgər bu 4 şeysəndə olarsa, dünyadan nəyi də əldə etməsən sənə zərər verməz. Bunlardan birisi doğru danışmaq. İkincisi buyurur ki, hifzul əmana. Əmanəti qorumaq olduqca mühümdür. Və insanın yəni əmanətə xəyanət eləməsi böyük günahlardandır. Və Allah Tala həm Qurani-Kərimdə, həmçindəki Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində əmanəti qoruyan kimsələri tərifləyirlər. O kimsələr ki, əmanəti qoruyurlar. Onlara həvalə olunan, onlara buraxılan əmanəti qoruyurlar. Və əmanət deyəndə bəzən bizə elə gəlir ki, yəni hə kimsə sənə nə isə verdi, nəsa mal verdi, pul verdi, bunu qə, hətta iki nəfər arasında olan danışıq belə əmanətdir. Onu başqasının yanında danışmaq sənə halaldır. İki nəfər arasında şəxsi danışılan məsələni, söhbəti kənar kimsənin yanında danışmaq olmaz. Bu da əmanətdir. Hər bir şey əmanətdir. Möminin iffəti, onun irzi, onun ailəsi, övladları sənə əmanətdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm seyyid istəburuki ayetul munafiq 3. Munafiqin 3 dənə əlaməti var.